Qaldır qolunu bala, qaldır qol çəksin bala. Qalxmır, uşağın qolu qalxmır. Buna niyə imtina verir? Nə səbəblər? Niyə görə mən başa düşə bilmirəm? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin Respublika Əllərin Bərpa Mərkəzinin önünə toplaşan bir qrup vətəndaş mərkəzdə onlara qarşı olan münasibətdən şikayətçidir. Onlar iddia edirlər ki, almalı olduqları əlillik dərəcələrini ala bilmirlər, çünki mərkəzdə müxtəlif bəhanələrlə onlara cavab verməkdən yayınırlar. Bu dəfə isə onlara sistemin işləmədiyi və həkimlərin məzuniyyətdə olduğu bildirilib. Səngilan rayonuna məcburi köçkünəm. Yoldaşım Füzulidəndir, o da məcburi köçkündür, Qarabağ əllidir. Bir ayağını itirib, bax, hal-hazırda mən gəlmişəm şikayətə, çünki yeriyə bilmir. Çox pis vəziyyətdədir. Biz neçə aydır? Demək olar ki, mart ayından gəlmişəm bura. Sənədlərini təqdim etmişik, özü forma işdə 8-dən nə sənədləri deyiblərsə, hamısını təqdim etmişik. Ki 20 günə uzaq başı bir aya sizə dəqiq məlumat veriləcək ki, bu adamın sənədi sistemə oturub, buna əlil kimi maşın düşər, ya yox. Bir təqaüddən başqa Allah prezidentimizin canı sağ eləsin. Bir təqaüddən başqa biz dövlətin Qarabağ əlli kimi heç bir işindən yəni yararlana bilmirik. Nə maşın verilməyib, nə mənzillə təmin olunmamışıq, məcburi köçkün kimi bir komada yaşayırıq. Heç olmasa Qarabağ əlli kimi bir otaqlı mənzillə təmin olunsun. Çox pis vəziyyətdə dolanırıq. İndi bununla neçə dəfədir bura müraciət eləmişik, bu VTK müraciət eləmişik. Burada da deyirlər ki, özlüyün, bu ay gəlirəm deyirlər, müdür obskaya çıxıb, gələn ay gəlirəm deyirlər ki, get biraz gözdə, yox sistemdə oturmayıb, qızlar yoxlayır, hər dəfə mənə eyni sözlə deyə yola salırlar, gedirəm. Mən nə vaxta kimi müraciət edeyim, nə qədər müraciət edeyim, ara gedim, xahiş edirəm, mənə bir yol göstərim, mən də sözümü deyim, heç olmasa bir qarşılığında cavabını alım ki, sakitləşim də. Bura əllər cəmiyyətinə gəlmişəm, yəni imkanım yoxdur, qalmışam elə, oradan-buradan dilənib. Gəlmişəm bura, 3 saatdə buradayım. Yəni, mənə qəbul eləmirlər, sistem işləmir, qalmışam belə. Yəni, özüm xəstə adamım, dayanamırım. Yəni, vəziyyətim budur. Yəni, mənə neçə dəfə göndərir Bakıya, yəni xəstəxanalara. Neçə gündür xəstəxanalardır. 2009-dan, 2008-dən xəstəyir. Yəni, mənə işidən yoxdur, qalmışam elə. Xəlil adamım. Hal-hazırda, 2 saatdə yaxın buradayım. Burada da bizə bildirlər ki, sistem işləmir, ya, həkimlər burada yoxdur. Qalmışıq belə, çarəsiz vəziyyətdə. Bizə bir kömək eləyən, bir insan yoxdur, bir dərdimizi səhəmini deməyə bir insan tapa bilmirik. Mən qalmışıq belə vəziyyətdə. Yoxdur, bana belə çıxılmaz bir vəziyyətdə. Uşağıma götürüb imkina verildi. 5 ildir pensiyacıdır, doğuş zamanı travma alıb. 5 ildir pensiyalı. 3 ildir tamam olur, kremsi yaparmışam, Sarıbadıran, Mərkəzi Xəstəxanasına, sənədlərini vurublar bura. Buradan da imtina vurublar. Nə səbəbə? Niyə görə? Niyə vurublar o imtina? Mən başa düşə bilmirəm. Ya mənim uşağımın qolunu düzəltsin, sağlam eləsin, versin özümə, istəmirəm onun əlliyini, nə də pulunu. Ya da ki, mənim uşağımın əlliyini versin də. Qaldır qolunu bala, qaldır qol çəksin, bala. Qalxmır, uşağın qolu qalxmır. Buna niyə imtina verir? Nə səbəbə? Niyə görə mən başa düşə bilmirəm? Ver uşağımın otizmin fərdi var Rusiyədə. Ver aparın müalicə elətdir, ya özün apar. Müalicə elətdir uşağımı sağlam, ver özümə, istəmirəm sənin əlliyi. Bir dənəsi yerində tayar, məzuniyyətdə sənin qardaşı, yeri və adam qoyduna. Bir qismi məzuniyyət, bir məzuniyyətə, məzuniyyətə gedəndə həkimin bir qismi yerində olmalı. Nəyə görə əhali bu millət, bu cəmaat əziyyət çəkməlidir? Nə səbəbə, niyə görə? Dərdimizi kimə deyək, niyə qalmışı çarəsiz? Mərkəzdə çəkiliş zamanı jurnalistə qarşı mərkəz əməkdaşlarından biri tərəfindən hədə qorxu gəlinib və jurnalistin peşə fəaliyyətinin yerinə yetirməsinə maneçilik törədilib. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.